güneşe alkışlar sizin mükafatınızdır. Sizi bir daha bayramınızı tebrik ederiz. Çok sağ olun, teşekkür ederiz. Allah kömeğiniz olsun. Han sağ olsun. Valla bir şikayetçi gelip, Ordubat'ta hiç böyle şey olmayıp, ama bir hanım şikayetçi gelip. Kimdi o hanım? Valla sizin eyalınızdı. Eşi deyine rahmetlinin kızı. 40 ildir ki senin şikayetini eşitirəm. Eşi imkan verip bu cemaatın da bir şikayetin derdini eşitim de. Baş tut. Yola salın geçsin. Baş tut. Yola başka sal- şikayetçi varsa buyursun gelsin. Şikayetçi yoktu ama yüreği dolu olan var. Gelsin. Yaxş. Dostlar ben hanım zahmet olmasa bağışlayın. Evde kulağı sersin şikayetinizi. Ben buraya davet eləmək istəyirəm. Sabir müəllimi, Sabir Rüstəm xanlı, hamımızın sevimlimiz, gözəl yazarımız, gözəl ziyalımız. Sabir müəllim buyurun zəhmət olmasa. Teşekkür. İcazenizle hanım. Aziz dostlar, hanımlar, beyler, çok hürmetli Ordubat cemaati. Masada biri bana sual verdi ki, senin Ordubat'ta olduğunu bilmirdik. Dedim, gerek bileydin çünkü yazıcı, şair için Azerbaycan'ın sərhədləri yoktu. Biz aslında, ben hem belki bir sıra Ordubatlılardan daha artık Ordubatlıyam. Ona göre de büyük memnuniyetle bu mecliste bir neçə kəlmə söz demək istəyirəm. Meclisin adet enlisine uygun olarak xan icazəsiyle, onun razılığıyla. Bilis Ordubat hakkında ben çoktan bir yazılarımın birində yazmıştım ki, Yusuf Məmməd Əliyevin evine baxanda təccüblənirəm ki, bu balaca evlerden necə olur bu boyda böyük insanlar yetişir. Yusuf Məmməd Əliyevin həyətindən səssizcə kəhriz axan, amma son dərəcə gözəl evi, onun yanında yadıma düşürdü Şəkidə Müzəffər Əli Axundzadənin evi, hamısı balaca papaq boyda evlər, amma böyük kişilər yetişdiriblər. Ordubad özü bütövlüklə elə əslində Yusuf Məmməd Əliyevin evinə bənzər bir yerdir. Qayaların, dağların arasında Azərbaycanın balaca bir cürşəsi, amma ruhunda bütöv Azərbaycanı gəzdirən ve bütün Azerbaycan'a büyük şahsiyetler vermiş. Nesreddin Tusi'den başlamış, bugün benim yanımda oturan şair dostum Rüstem Behrudi'ye gider. Ben sevinirim ki Ordubad bizim sənətimize, medeniyetimize çok büyük şahsiyetler verip elm alemine. Onların her biri hakkında danışsam çok vaxt gedər, vaxt azdı. Bu meclis güzel meclisti. Bu tək Azərbaycanda bu ənənə yoxdur, amma Ramiz müəllim çox gözəl dedi. Tək-tək bütün qapıları döymək, hamını təbrik eləmək olmaz. Amma bir yerə yığışır yerlər, bir-birinin üzünü görürlər. Bu savab işdir, gözəl işdir və Novruza yaraşan işdir. Küsürlər barışsın, bütün evlərdə xeyir söz danışılsın, xeyir bərəkət gəlsin. Və yaxşı ki, bu ildən başlayaraq Novruz həm də UNESCO səviyyəsində qeyd olunur. Mən bir daha sizin hamınızı ürəkdən təbrik eləmək istəyirəm. Sınırlar açılmalı. Batı belə buyurdu. Quran kim? Yaşadan kim? Yönetən kim buyurdu? Tülkünün ayağına aparırlar bozgurdu. Şərəfli tarixində şərəfsizlik yaz deyir. İktidar axtarışda türk xalqı olmaz deyir. Bir tərəfdə Türkiyə, bir tərəfdə Türkistan. Cahangirlər əlində paramparça bir cahan. Orta